Gəl məni gizli sev, duyan olmasın. Nə sənin dostların, nə də mən bilim. Gizlət baxışları görən olmasın. Axı sevə bilmir bu daş ürəyim. Gəl məni uzaqdan seyr elə barı. Qoy həsrət uzaqdan uzağa olsun. Hicranın nəğməsi həzin notlarda sakitcə axaraq qulağa dolsun. Gəl məni elə sev, anlamayım mən. Dost bilsin elə ba hər zaman bizi. Nə əhd bağlamışdıq, nə də ki peyman. Qoruyaq dost kimi müqəddəs sözü. Gəl anla, daş qəlbim sevə bilməyir. Söykənmək olmaz ki köksüz ağaca. İnan ki sevgisiz ömür inləyir. Su tez quruyur, çiçəkli baxca. Gəl gizlət qəlbində məhəbbətini. Qoy zülmət gecədə yox olub geçsin. Çalmayım bir ömrün səadətini. Elə bu sevgi də buradaca bitsin. Elə bu sevgi də buradaca bitsin.